Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 10 iyul 2026-cı il. Buyurun, baxın əzizləyicilər, maşallah olsun. Gördüyünüz bu yanı balalı mal sahib deyir. Simental mələzdir, yəni cins maldır. Təzə doğub. Buyurun, baxın əzizləyicilər. Hal-hazırda bulamadadır. Altında da alqara cinsinə olan İvanovka dişi balası var. Buyurun, baxın əzizləyicilər. Təzə qrup açmışam. Kim istəsə mənə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Maşallah olsun. Gördüyünüz kimi bu da sağımıdır, yelini də, məmələri də pilə kimidir. Mal sahib deyir, keçən qarına 14-15 litr süd verib, hal-hazırda bulamadadır. Yəni bu qarında Allahın izni ilə dediyi südü mal sahib deyir, verəcək. Buyurun, baxın əzizləyicilər. Qiymətin də münasibdir. Mal sahib qiymətin 3800 manata deyir. Real acı olsa təbii ki, aşağı yeri var. Onu da nəzərə çatdırım. Bütün rayonlara, bölgələrə çatdırma var. Mal sahib deyir, gördüyünüz kimi sakit maldır, fağır maldır, quzu kimidir. Hər kəsə öncədən təşəkkürlər.